Hoş gördük əziz dinləyicilər. Hatırladım ki, biz Nazirlər Kabinetinin qarşısındayız. Bir qrup Qarabağ qaziləri, bir qrup Qarabağ müharibəsi döyüşçüləri öz haqlarını ala bilmədiyi üçün etiraz edirlər. Onlar bugünə qədər də etiraz ala bilməyiblər. Nazirlər Kabinetinin qarşısına gəlirik. Demək gəlirsiniz, buyur. Şikayətiniz nədəndir? Müharibə veteranı statusunun verilməməsi, bu statusdan bizləri ləğv eləməkləri. Neçə ildir, artıq 3 ildir müharibə qutarıb, yekunlaşıb hər bir şey. Söz verə-verə dururlar, hələ də onu icra eləmirlər, şey eləmirlər. Ona görə qalmış hamımız. Müdafiə Nazirliyinin olmuşuq, Prezident aparatına müraciət eləmişik, şəxsən Məhərrəm Əliyevin qəbulunda olmuşuq. Daha çox şeylərdə olmuşuq. Hələ də o status barəsində bizə heç bir şey. Dilərik, xidmətiniz idi gedmişsiz axı. O ərazilərdə müharibədən sonra da biz mühafizə müdafiəsi təşkil eləmişik, antiterrorda olmuşuq. Burada əsgərlərimizin hamısının yazılı bayını biletində göstəriblər ki, müharibə iştirakçısı azadlıq uğrunda iştirak edib, heç bir şey verilməyib, heç bir şey görülməyib. Yəni, bu dəfə də olmur da. İndi ultimatum şəklində, yəni müraciət şəklində Müdafiə Nazirliyinin qarşı, şeyə, Nazirlər Kabinetinin qarşısına gəlmişik ki, Cənab Başnazirimiz bizi eşitsin və Prezidentə müraciətimizi satırsın. Canlı yayında sözünü desin. Ona görə daha bir gələk. Gələk, gələk. Nəyə tanıyırsan? Nəyə tanıyırsan? Sakit olun, sakit. Cənab Polkoni. Mən yitirmişim. Cənab Polkoni. Sakit, sakit, sakit. Sözünü deyir. Yox, gəl, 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 gəl. Haqqım tələb edir. Gəl, gəl, gəl. Gördüyünüz kimi, əziz izləyicilər, Nazirlər Kabinetinin işçisi bizə, jurnalistlərə kobud davranaraq, bizi itələyərək, hətta məni yıxmağa çalışdı. Doğrardır ki, çəkiliş olmadan belə müharibə döyüşçülərimizi olmuşam dəfələrlə. Qabaqcadan niyə qəbul etmirdiniz? Niyə? Dəfələrlə olmuşuq, dəfələrlə. Müdafiə Nazirinin qəbulunda, Məhərrəm Əliyevin qəbulunda. Jurnalistlər itələyərək, sizə kim ixtiyar verib? Bizə kimi olmuşsunuz? Hansı maddədə oxumuşsunuz ki, jurnalistlər itələyib yıxmaq olar? Müraciət forması. Hə, yaxınlaş qəbulanmır. Siz hansı maddədə oxumusunuz ki, jurnalistləri itələyib yıxmaq olar? Hələ bir Azərbaycan qadınmı? Hə? İşinlə məşğul. Hə? Sən işinlə məşğul olmayıb. Müraciət xahiş edirəm. Niyə vermirsiniz bunların veteranlığını? Sən işinlə məşğulsan? Götür oradan keçin. Mən hal-hazırda öz işimlə məşğulam. Bəli, şələ. Gəlin, şola gəlin. Yarısı qaldı orada. Çoxdurlar. Mən sən bizə görürüm. Sən qardaşım, biz nə deyirik sən? Yoldaşlarımız da gəlsin. Yoldaşlarımız da gəlsin. Çək, yoldaşlarımız da gəlsin. Yoldaşlarımız gəlsin hamımız. Haralı da haralı yoldaşlarım. Gəlin, gəlin. Gəlin, sən onu gəlin. Alo. İzləyicilər, gördüyünüz kimi biz Azərbaycan Respublikası Nazirlər Kabineti aparatının qəbul otağının qarşısındayıq. 44 günlük müharibədə döyüşən oğullar öz haqlarını ala bilmədikləri üçün burada müraciət edirlər. Lakin mən çox təəssüf hiss keçirirəm ki, ictimaiyyətləşmək çəkiliş olmadan bunların şikayətləri niyə qəbul olunmur? Döyüşən oğullarımızdan biri söylədi ki, Prezident administrasiyasında belə qəbul olunmuşdur. Onlara heç bir nəticə verməmişdir. Hə?
Hazırlar kabinetinin kabul yerinin kabağında yerini yukarıda. O yukarı gelmiş. Bağda yerini Tamam, tamam. Tamam, tamam. Tamam, tamam. Xahiş edirəm kanalımıza abunə olun, abunə olun, paylaşın. Abunə olun, paylaşın ki, çox insanlar görsün. Çox insanlar görsün. 44 günlük müharibədə döyüşən oğullarımız bugün haqlarını ala bilmirlər. Sadəcə olaraq istəyirlər ki, Qarabağ uğrunda gedən döyüşlərdə onlar döyüşdüyü üçün öz haqlarını, yəni veteranlıqlarını ala bilmirlər. Dəfələrlə söz verilməsinə baxmayaraq, bu günə qədər onlara heç bir müsbət cavab verilmiş. 700 sayılı hərbi isə, 180 sayılı hərbi isə. Tam hamısı gəlir. Yox, hamısı gəlsin. Hamısı gəlsin. Tanıyan da tanıyır, xidmətin barəsində bilən də bilir. Mən müharibə iştirakçı qanunsuz da getdim, qanunlu da getdim. Hər bir şey daha bu dərəcə olmayacaq ki. Müdafiə Nazirinin qabağına gedirik, orada kimisə geyindirirlər, çıxardırlar qabağını, söz verir, gedin düzəldir. 3 ildir nəyə düzəldə bilmirlər. Kompüter əsli deyil. Kim özür dilerim, kim özür dilerim? Sizin hərbi biletinizdə o hissədə peçat var mı ki? Zabit, mən zabitəm, bizim şəxsi işimiz komissarlıqda olur. Orada hamısı qeyd olur, varımdır. Bəli, məndə varımdır. Məndə varımdır. Bəzərinə yazıb. Varımdır mənə. Məndi yazıb. Bəzərinə yazıb. Siz hərbi xidmətə getmişsiniz, yoxsa çağırış? Yox, çağırış. Yox, səfərbərliyim. Səfərbərliyim. Səfərbərliyim, bəli. Mən evimdə oturmuşam. Bir də gördüm bayonkomatdan zəng gəliblər. Zəng gəlib qalsın bir də. Gəliblər ki, bu yazmalısınız mənim zabit. Göstərir burada. Bəzilərini məndə şəxsiyyətcə onu yazmıyor. Yəni müharibə dönəmində. Girişin, çıxışın vurub. Bax, 85 sayıları bizsə yerdən göndərilməyin. Bütün iştirakçımız adım hamısı qeyd olun. Hamısı da ki, şəxsi işimizdə də var. Hansı briqadada necə vuruşmuşuq, harada olmuşuq. Əskərlərdə də birbaşa şeylərini yazıblar. Orada yazıb Qubadlı, Zəngilan vuruşub. Göstərir ki, məndə. Ancaq halbuki... Aparmışsan yazmaz. Halbuki şey yazır ki, xeyir olmaz. Sizi səfərbərlikdə yığdılar, ancaq müharibəyə istiqamətlə aparmış. Amma səfərbərlik, müharibə qutarana qədər siz orada görürsünüz. Bəli, artıq orada olmuş. Siz də müharibəyə qatıla bilərdiniz, mənim bildiyim qədərindən siz veteranlar. Biz müharibəyə ehtiyatda saxladılar. Sonra da həmin ərazilərin mühafizə müdafiəsinə təşkil elədilər. Yəni təşkilat orada ermənilərlə də vuruşduq. Yəni qanunsuz qruplaşmaların qabağını da aldıq. Və bəziləmiz artıq 2021-in yanvar ayından fevral ayınca təxris eləməyə başladılar. Gedin və müharibə iştirakçısı. Toplanan hamısında bəyan etmizə vurdular. Gəlmişik, indi deyirlər ki, Müdafiə Nazirliyi, yəni səfərbərlik qanununa əsasən gedmişik, müharibə doktrinə əsasına gedmişik. Mart ayının 3-ü 2021-ci ilin Müdafiə Nazirliyi, 2021-ci ilin dekabr ayının 12-si də Nazirlər Kabinəti 220-ci əsaslanmədə dəyişiklik edərək müharibə gəlsin. Hamısı gəlsin. Hamısı gəlsin. Dəyişiklik edərək veteranlığı ləğv elədilər. Lan nə qədər olacaq? Bu davam eləməyə nə qədər olacaq? Ölkü şəxsdən nəzərə alınır. Biz orada canlı təminat olmuşuq. Aktiv döyüş bir qalın. Bizi nəzərə alan yoxdur. Bəli, bəli. Elə bir şey heç yerdə olmamışıq. 12 manata gidib fərdə işləmişik artıq. Lazım deyil, heç bir şey lazım deyil. Bu nə pulu, nə məbləği, nə şey. Sadəcə müharibə statusumu versin. Tarixə əsasında. Va tarixə əsası ki, mən gedim. Mən ailəmin qabağında deyə bilmirəm. Mən getmişəm, orada olmuşam. Oğlum, mən Qubadlının mühafizəsinə, hava hücumundan müdafiəsini təşkil eləmişəm. Deyə bilmirəm, oğlum. Nə olsun, baxırlar bu TikToklarda, obrisində, burisində yayılır. Nə olsun ki? Nə olsun ki, erməninin başını qapaz vura-vura, hə, Qarabağ Azərbaycanı dizdirmişəm. Nə olsun? Hanı? Elələrinə müharibə statusu verib, veteranı veriblər ki, daha adam qalır bənə. Neçəsini dövlət təhlükəsizliyi ləğv edir. Nə qədər olacaq? Sizin xoş gördük, qardaş. Sağ olun, qardaş. Hər vaxtda xeyir olsun. Allah razı olsun. Allah razı olsun. Hər vaxtınız xeyir olsun. Cəhman, bu oğullar niyə zaxtını ala bilir? Valla, bunları səbəb gətirirlər ki, güya tamamlama məntəqəsində olublar. Amma bu yaxınlarda mən bayaqlarda qeyd elədim. Müdafiə Nazirliyinin mətbuat katibi belə öz açıqlamasında bildirdi ki, tamamlama məntəqəsi anlayışı yoxdur. Yəni, müharibə dövründə səfərbərliklə hərbi xidmətə çağırılmış və onu da qeyd edim ki, hər birisi 2 qat maaş almış. 2 qat maaşı da onlara verirlər ki, döyüş bölgəsində xidmət edən şəxslərə. Döyüş bölgəsində öz xidmətlərini aparmış şəxslər müharibə iştirakçı statusu almalıdırlar. Və bunlar da hər birisi
döyüş əmrləri olub. Hərbi hissələrinin özünün döyüş əmri olub. Tamamlama deyib bəhanəsini gətirib başqa hərbi hissədə olanlar da iş ora düşüb. 5 medalı olan şəxs 5 dənə 4 rayonun və cəsur döyüşçü medalı olan şəxs müraciət edir ki, mən bu günə qədər veteran statusu alamamışam. 50'li statüsü, 50'li Qarabağ 50'li adam veteran statüsü ala bilmir. Müharibə dövründə yaralanıb adama veteran statüsü vermirlər. Medal, əsgər var, 5 medalı var. Gəlir ki, Müdafiə Nazirliyindən cavab gəlir ki, sizə medallar səhvən verilib. Səhvən medal verib, siz cənab prezidenti aldatmısınız. Cənab prezidentin qabağına sərəncam aparmışsınız, stolun üstünə. 5 medal səhvən verilib. 5 medalı səhv vermişsiniz bu insanlara. Əsgərin var, 5 medalı var. İndi də Müdafiə Nazirliyi atır Nazirlər Kabinetinin üzərinə ki, Nazirlər Kabinetinə biz göndəririk, onlar imtina verirlər. Qardaşlar da ona görə yığışdılar, gəlsinlər, öz fikirlərini bildirsinlər və rəsmi qaydada müraciət eləsinlər ki, bəs sizi məsul şəxs bilirlər, bizi də qalmışıq, bilmirik kimə deyək. 2 aydır biz müraciət göndərmişik, 2 aydır bizim müraciətlərə cavab verən yox. Rəsmi qaydada da mənim adımdan, zabit yoldaşlarımın adından, əsgərlərimizin adından Müdafiə Azərbaycan Respublikası Ali Baş Komandanıma, Vitse-prezident Mehriban xanıma və xeyr, 2 aydır heç bir məktubla mən hər dəfə gəlirəm. Telegram vermişəm, Ali Baş Komandanıma da telegram vermişəm. Ona çatdırmırlar mənim məktubumu. Görürəm ki, ona göndərmişəm, Müdafiə Nazirinə mənə cavab gəlir. Niyə Müdafiə Nazirinə gəlmədi? Çatdırın da mən biləm ki, Ali Baş Komandanımız bir dəqiqənin içində onu həll edər. Çatdırmırlar. 15 manat mən borc alıb gəlmişəm, heç bilmirəm nə tərəfə qayıdacağam. İndi burada uşaqlar kömək eləsə qayıdacağam. O eləməsə qalacağam Bakının çöllərində. Qurban olun, niyə belə edirsiniz? Yezid döyürük, erməni balası döyürük ki. Mən onu qəbul eləmirəm, mən haqsızlığı qəbul eləmirəm. Çağıranda bizi başa dönün, qurban olunla çağırdınız. Biz vuruşacaq yenə də. Burası sadəcə belənsək hörmətsiz deyil, ümumiyyət ictimaiyyət əsas pis daxı. Bunu cəmaat nə deyir? Əsas Müdafiə Nazirliyinin 2021-ci il mart ayının 3-də verilmiş qərara görə tamamlama deyiləcək bir anlayışda. Siz ancaq 2029-cu biz Qubadlının mühafizəsində Zəngilan, Füzuli, Laçın koridoruna zəng edənlər var idi. Yəni Qoyun gəlsinlər artıq. Demək, baxın, indi hal-hazırda bir nəfər də yenə yaxınlaşdı. Müharibədə yaralanması barədə kağız var. Müharibədə yaralanıb və hərbi xidmətə tam yararsızdır. Nə veteranlıq alıb, nə əlillik alıb. Yaxşı, bu harda yaralanıb? Göstərirsən ki, sən döyüş Azərbaycan Respublikasının... Hərbi travmadır. Azərbaycan Respublikasının müdafiəsi zamanı alınmışdır. Bəbə Azərbaycan Respublikasının müdafiəsini Bakıda eləyib, buna veteran verməyiblər. Cəhmalim, siz bir Qarabağ qazisi kimi vətənin uğrunda canını qurban deyib, vətən torpaqlarımız uğrunda döyüşən bir oğul kimi, Qarabağ uğrunda gedən müharibədə döyüşən bu oğullara olan soyuqqanlılıq nədən qaynaqlandı? Valla, inanırsınız, bəzi şəxslərin, bəzi məmurların öz başınalığı və mən sizə deyim ki, 2 aydır biz... Erməni xislətli məmurların, onların qardaşlarına atılan güllərin... 2 aydır biz rəsmi məktub göndərmişik. Azərbaycanın konstitusiyasının qanunu var, da yazışmalar haqqında qərar var. 30 iş günü, maksimum 30 iş günü ərzində bizə cavab verilməlidir. Biz 2 aydır müraciət göndərmişik. Bir iləcən cavab gözləyirik. Bizim müraciətə bir cavab verən yoxdur. Heç deyən yoxdur ki, bu məktubu niyə yazmısan bura? Onu da əlavə edeyim. O, Müdafiə Nazirliyinin göndərdiyi qərarda Nazirlər Kabinetinə göstərir ki, o əmirdə bir gün belə iştirak eləmiş hər hansı. Dekabr ayında bircə gün Nazirlikdən gedib ora. Dekabr ayında Nazirlikdən gedib müharibədən sonra o əraziyə. Həmin şəxslərə veteranlıq veriblər. Ancaq belə səfərbərliklə qanun qayda ilə getmişi yoxdur. Nə sanitarka şoförlərinə verdilər ki, o ərazidə cənazə daşıdı, nə vətən qərbi komissarlıqlara verildi, nə Qarabağ korpusunu döyüşən münavə heç kimə vermədilər, öz qohum məqrəbələrinə verib yazdılar. Yox, biz bugün mən dəliyəm, bura gəlib çıxmışam, dəli döyürəm ki, üzr istəyirəm, bir dənə sözüm deyib rahatlaşım. Dəli döyürəm ki, mən gəlmişəm, ya Müdafiə Nazirliyinə, ya Nazirlər Kabinetinə gəlir. Bugün mən bax xəstəyəm, an dostanlarım, bir dəqiqə gəlsinlər, nəticələrinin sonu barəsində yedə xəbər verəcəyəm. Yəni, 3 gündəyəm.
Gəlin baxın da, onu bizə çox görsə yaxşı, xəstəliyimi kim sağaldasın məni? Mən hadə əziyyət çəkmişəm, orada olub da, o Qarabağ torpaqlarında olub. Gəl, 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 gə